Tıs. İndi sual verem. En tez cevap veren neyini yer? Galip gelir, kazanır ve arkaya geçir. O biri ise yerinde oturur. Yanında arkaya. Ha, aferin. Aha, bir, iki, üç. Görürük hansının formasiyadır? Sen yere, sen arkaya. Monitorun funksiyası. Monitor ne içindir? Kompüterə. Nə üçündür? Monitor kompüterə. Hə, nə etmək üçündür? Monitor olmamış nə edə bilmərik biz? Monitor olmasa kompüterə mətnlər və ya yazı yaza bilmərik. Yəni ona baxa, əslində bilmirik. Sən yerə, sən arxaya. Aha. Əgər mamanız yemək pişiribsə, oturmuşsunuz, görürsünüz ki, orada bir dənə iyi gəlir. Hansı informasiyadır? Yemək. Qoxu. Sən yerə, sən arxaya. Çünki sən Amir tez cavab verdi. Amir, keç. Gəlin, gəlin. Biraz qabağa gəlin. Oyunun qaydasını bildiniz də, tez cavab verən. Aha. Sən yemək yiyirsinizsə, siz hansı informasiyadır? Dadı. Afərin. Sən arxaya, sən yerə, Mehdi. Mehdi, yerə keç. Bir, iki, hazırsınız. Əgər siz yeməyin qoxusu sizə gəlirsə hansı informasiyadır? Dad. Yeməyin iyi gəlirsə hansı informasiyadır? Qoxu. Sən yerə, sən arxaya. Hazırsınız? Əgər əşyanın formasını toxunaraq bilirsinizsə hansı informasiyadır? Adı nə idi? Nə idi? Neydi? Məsələn, qələmin formasını mən toxunaraq bilirəmsə ki, bu qələmdə hansı informasiyadır? Çizdi, keçin yeri isə. Öyrənin yaxşı. Hazırsınız? Aha, başladıq. Deməli, əgər mən gülü iyiləyirəmsə, mənbə güldü yoxsa mən? Mən güldüm. Afərin sənə. Sən yerə, sən arxaya. Klaviyaturanın funksiyası nədir? Klaviyatur olmamış biz nəyə bilmərik? Yazı bilmərik. Afərin. O birinci cavab verdiyi üçün sən arxaya, sən də yerə. Hazırsınız? Masum funksiyası nədir? Mas olmasa biz kompüterdə nəyə bilmərik? Yazı bilmərik. Mausla. Mas olmamış nəyə bilmərik? Niyə yaxşı öyrənməmişsiniz? Şizə, əyləşin yerinizə. Hazırsınız? Aha, bir, iki, üç. Sistem bloku olmamış biz niyə bilmərik? Asistanları var orada. Afərin. Afərin. Yox, birinci Asif cavab verdiyinə görə Asif arxaya getirsən də geriyə getirsən. Hazırsınız? Aha, görək sizə nə sual verək. Əgər bax, bu nəyin informasiyasıdır? Səs. Afərin. Sən tez cavab verdiyin üçün sən arxaya git, sən də yerində otur. Aha, hazırsınız. Alqoritm nə deməkdir? Hərkət. Afərin. Afərin sənə. Sən yerə git, sən arxaya. Hazırsan. Aha. Əgər. Şagird. Müəllimə dərs danışırsa, şagirddir mənbə yoxsa müəllim? Yaxşı fikirək. Əminsiz? Axı, şagird müəllimə dərs danışır. İndi ikiz də keçin arxaya. İkiz də uddunuz, keçin arxaya. Aha, udanlar gəldi artıq. İndi başlayırıq, bir az çətin verməyə sizə. Aha, deməli, klaviyatura nə üçündür? Yazmaq üçün də. Afərin. O birinci cavab verdiyi üçün tıran arxaya keçir, sən də yerə. Amma sən də bilirdin. Gəl. Sən arxaya da arxaya keç. Udanla. Axıra kim bir nəfər qalacaq? Ona kimi soruşacağım hamısından təkrar. Başa düşdünüz? Deməli, o bir salma hazırsınız. Deməli, əgər siz kukla teatrına getmişsinizsə, oradakı kuklalardır mənbə, yoxsa siz? Mənbə
Kuklalar. O birinci cevap. Sen de bilirdin ama sen yere getirsen o tez cevap verdiysen Amel geç arkaya. Hazırsın. Sistem blokun vəzifəsi nədir? Sistem bloku olmamış nə edə bilmərik biz? Yaza bilmərik. Yo, yo. Sistem bloku olmamış nə edə bilmərik? Əsas funksiyası nədir? İçinizdə geriyizə keçin. Hazırsınız? Deməli, əgər siz yemək yeyirsinizsə hansı informasiyadır? Duz informasiyası var. Sən arxaya keçsən yerə. Hazırsınız? Klaviaturanın funksiyası nədir? Olmamış niyə niyə bilmərik biz? Yazmalı. Bilmədim hansız. İkiyiz də keçin arxaya. Uşaqlar, sistem bloku olmamış niyə niyə bilmərik? Yaza bilmərik. Sistem bloku. Sistem blokun funksiyası nədir? Bir də deyim. Bir də fikirləşin. Sistem bloku olmamış niyə niyə bilmərik biz? Kompüteri yandıra bilmərik. Aferin. Sən bir yerə keç, sən arxaya keç. Əgər bir əşyanın formasını toxunaraq bilirsiniz, hansı informasiyon növüdür? Taktik. Birinci o dedi, sən də bilirdin. Sən yerə, sən arxaya. Aha, Tınar da bilirdi, prosto tez cavab verə bilmədi deyə. Əgər hər hansı bir əşyanı görüb, deyiriksə hansı informasiyadır? Görmək hansı idi? Görmək vizual. Ya, sən Amir yerə, sən Ayşə arxaya. Monitorun funksiyası nədir? Monitor olmamış nə niyə bilmərik? Yaz. Monitor. Şəkilləri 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 birinci o dedi. Sən yerə, sən ona. Gəl. Aha, axırıncı iki finalistimiz qaldı. Görək. İndi baxaq, görək siz nə edəmisiniz? Uşaqlar, biraz sakit. Çünki mən video çəkirəm. Deməli. Əgər siz saata baxırsınızsa, mənbə saatdır yoxsa siz? Saat. Aferin, ikisi də bildidir. Klaviaturanın funksiyası nədir? Yazı. Aferin. Sən Ayşə keç. Ayşə yerə keç. Yoldaşınızı ürəkdən alqışlayın, ürəkdən. Aferin, siz var. Yaşın yaşın.